izləyicilərim, bugün sizə Məşdanın gözəl yerində Məmməkə oxuruna çatmamış yarım torpağın içində yerləşən bir çox taxlı bu ideali sizə təqdim edirəm. Əzlərim bura qonaq oxaydı. Ev o qədər gözəldir o əzlərim. Mən evi çox bəyəndim. Yəqin ki, siz də bəyənəcəksiniz. Növlərimiz üstə düşəcək inşallah. Bura bizim mətbəximiz. Bura ayrı yataq otaq. Burada yeni uşaq yataq otağımız. Burada sanozir. Əziz izləyicilərim. Evimiz çox gözəl zövqlə yığılmış evdir. Səhərli parkev qopca. İpoteka yönə mümkündür. Əzizlərim, indi gəlib gedək yerimizin həyətlə tanış olun. Bu yalan üçün bir nəfər razılaşma eləyək tərəfində olacaq. Bu yalan üçün.